Bugün hiç kim o fikirdə deyil ki, Qarabağda hər şey həll olub. Qarabağda hər şey həll olunma istiqamətində gedir. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamı Yemindir. Qonağım isə deputat, tarix elmləri doktoru, professor Anar İskəndərovdur. Anar müəllimlə Laçında Azərbaycan və Türkiyə hərbçilərinin birgə hərbi təlim keçirməsini, Rusiya sürmə məqamlarının komandanı Rüstəm Muradovun geri çağırılmasını, ümumiyyətlə Qarabağ ətrafında cərəyan edən hadisələri müzakirə edəcəyik. Anar müəllim, xoş gördük sizi. Xoş gördük. Anar müəllim, ilk dəfədir ki, işğaldan azad edilən Azərbaycan torpaqlarında Azərbaycan və Türkiyə hərbi qulluqçuları birgə təlim keçirlər. Bu, Rusiya və Ermənistanın atdığı təxribatçı addımlar fonunda hər iki qardaş ölkənin keçirdiyi təlimlərin əhəmiyyəti nədən ibarətdir və bu, hansı mesajlar bu ölkələrə? İlk öncə, 1918-ci ilin sentyabrına qayıdaq. 1918-ci ilin sentyabrında Qafqaz İslam ordusu Bakını düşmən qüvvələrindən azad etdi və Bakı öz tarixində ilk dəfə olaraq bütün Azərbaycanın paytaxtı oldu. Taleyə gətirdi ki, 2020-ci ilin sentyabrında da döyüşlər, yəni Azərbaycanın öz ərazi bütövlüyündə mübarizəsi sentyabrda başladı, xoşbəxtlikdən 44 gün ərzində bu mübarizə, bu müharibə, bu mücadilə qələbə ilə başa çatdı. Bəli, bu sentyabrda da azad olunan torpaqlarımızda Azərbaycan və Türk hərbçilərinin ilk təlimidir. Əslində bu, heç kimi təəccübləndirməməlidir. Heç kimdə təəccüb də yaratmamalıdır. Kimdə qızı yaradırsa, qov yaratsın. Təbii ki, o Rus tərəfi ola bilər, erməni tərəfi ola bilər, bəttahlarımız ola bilər. Azərbaycan öz tarixi torpağında təlim keçir və 2021-ci ilin mayında da Şuşa bəyannaməsi imzalanıb və Şuşa bəyannaməsinə görə Azərbaycan və Türkiyə strateji müttəfiqdir və strateji müttəfiq olan dövlətlərin hər biri öz ərazisində bu təlimləri keçirə bilər, təlim keçirə bilər. Azərbaycan da dost, qardaş bir ölkə ilə, yəni Türkiyə Cumhuriyyəti ilə bu təlimi keçir. Sualı qaydırım, təbii ki, əgər erməni tərəfi və ya Rusiya tərəfi buna itirazı varsa, onun problemidir. Artıq bu, Azərbaycanın bu sahədə problemi yoxdur. Çünki artıq Dağlı Qarabağ yoxdur, artıq Dağlı Qarabağ problemi yoxdur, artıq Şərqi Zəngəzur var, dövlət başsın dediyi kimi Şərqi Zəngəzur varsa, deməli Qərbi Zəngəzur da var və artıq Azərbaycan tarixçilərinin xidmətidir ki, tarixən bu torpaqların Azərbaycana məxsus olması bir mənalı olaraq sübut olunmuşdur. Yəni, minlərlə arxiv sənədləri dövriyə cəlb olunmuşdur. Dünyanın ayrı-ayrı dillərinə tərcümə olunmuşdur və bu sahədə problem yoxdur. Azərbaycan 44 günlük müharibədən sonra bərpa quruculuq işlərini aparır və eyni zamanda ordusunun gücləndirməsinə məşğuldur. Laçında da, Kəlbəcərdə də, Zəngilanda da ordumuzun güclənməsi o deməkdir ki, düşmən gələcəkdə hardasa revanşist düşüncələrə, fikirlərə düşmək istəsə, təbii ki, onun cavabı yerindəcə verir. Yəni, dövlət başlığının dediyi kimi, dəmir yumruq həmişə hazır vəziyyətdədir. Anar müəllim, dediniz ki, artıq Dağlı Qarabağ münaqişəsi yoxdur. Ancaq Rusiyanın rəsmi saytında bu günlərdə Zakupki Qovru saytında bildiyimiz kimi Dağlı Qarabağ Respublikası ifadəsi yer alıb ki, hansı ki bu Rusiya Müdafiə Nazirliyinin satın almalarından bağlı bir tender elanından söhbət gedir. Tender elanı bu günlərdə Azərbaycan tərəfinin etirazına görə ləğv edilsə də, ancaq həmin məlumat silinmir. Bu barədə Azərbaycanın Report Az saytına verilən məlumata görə bu məhkəmə qərarı və yaxud həmin nəzarət qurumlarının göstərişi əsasında silinə bilər. Bu halda demək olar mı, Rusiyanın bu təxribatçı addımlarının fonundakı Artıq Qarabağ münaqişəsi bitdi, bu söz yenə də onlar qeyd edirlərsə? Qarabağla bağlı tərəf Azərbaycandır.
Qarabağla bağlı tərəf nə Rusiyadır, nə Ermənistandır. Qarabağ tarixi Azərbaycan torpağıdır və Azərbaycanın dövlət başçısının dediyi kimi Dağlı Qarabağ ifadəsi yoxdur. Əslində Dağlı Qarabağ Muxtar Vilayəti 1991-ci ildə ləğv olub. Necə 1923-cü ilin iyulun 7-sində yaranmışdır, 1991-ci ildə də Dağlı Qarabağ Muxtar Vilayəti ləğv olub. Amma Rusiya yanlışlıq etdi və yanlışlıq idi ki, onu sildi. Amma yenə deyirəm ki, yəni tədariklə bağlı nələrsə qalsın, o Rusiyanın problemidir, o Rusiyanın düşüncəsidir. Amma Rusiyana da dövlət başlığının dediyi kimi, Qarabağ Azərbaycan torpağıdır. Amma bugün hansısa bir erməniyə yaranmaq üçün erməni lobbisini rəhbərliyə etdiyi və mənşəcə erməni olan kimsə, bu satın almalar rəhbərlik edirsə, o Dağlı Qarabağ Muxtar Vilayəti yazsa, o arzu istəyidir. Artıq Dağlı Qarabağ Muxtar Vilayəti necə ola bilər ki, bugün Laçın koridorunda az qala hər bir ermənin taliyi də bizdən asılıdır. Bugün sülhməramlı qüvvə var, amma onun da müddəti sizlisi 5 ildir. Bəlkə ondan da qabaq, yəni bu sülhməramların buradan çıxarılmasına son qoyuldu. Söhbət nədən gedir? Söhbət ondan gedir ki, 30 il idi ki, tarixi Azərbaycan torpaqları işğal altındaydı. 30 ildir ki biz dünyanı inandırmaq istəyirdik. Dünya görürdü, başını buluyordu, amma hədimirdi. Halbuki BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsi var idi. Amma biz 2020-ci ilin sentyabrında hüququn gücündə yox, gücün hüququndan istifadə elədik, öz tarixi torpaqlarımıza sahib durdu. Bugün təbii ki, o torpaqla bağlı yazılanların içində böhtan da olmalıdır. Yəni, xəbisliklə nəyisə təhrif etmək də olmalıdır, çünki bu 100 illər ərzində olub. Amma bunların heç biri bizi öz tarixi yolumuzdan döndərə bilməz. Azərbaycanın dövlət başçısının dediyi kimi, Azərbaycan 17 illik hakimiyyətim dövründə əskərindən bir gün bilə ayrı qalmamışam. Və bugün də siz də görürsünüz, bütün Azərbaycan bu Azərbaycan 44 günlük müharibənin qələbəsini qeyd edir. Və biz minlərlə şəhid vermişik, minlərlə qazilərimiz, yaralarımız var. Heç bəzilərin yaraları hələ bu gün də sağalmır. Mən Yaşad Fondu Himayəçiliyi Şurasının üzvü kimi deyirəm. Bunların qanı yerdə qalanmaz. Əslində, 1-ci Qarabağ müharibəsində şəhid olan insanların ruhunu sevindirdik. Çünki hamıya məlumdur ki, 1-ci Qarabağ müharibəsində Azərbaycan məğlub oldu. Ancaq bu müvəqqətidir. Biz o həmin döyüşlərdə məğlub oldu, amma 2-ci Qarabağ müharibəsində, yəni 44 günlük müharibədə biz düşməni darmadağın etdik. Azərbaycan əskəri dövlət başlığı dediyi kimi, həqiqətən bu müharibənin qəhrəmanıdır. Anam mənim, üzr istəyirəm, o məlumat silinməyib, tenderlər olunub. Məlumat hələ də qalır, deyir, ya məhkəmənin qərarından, ya nəzarət qurumlarının qərarından. Mən onu başa düşürəm və bilirəm, tenderlər olunub, bəli, olundu. Amma məlumatla Dağlı Qarabağ Respublikası ifadəsi kimlərinsə arzu istəkləridir. Yəni, mən sizə maraqlı şey deyim, elə 18-ci ildə biz Cumhuriyyəti quranda da elan olan Cumhuriyyətdən bağlı nə qədər belə deyək ki, hədyanlar, böhtanlar vardı. Son nəticəsi nə oldu? O dövlət bu ad altında fəaliyyət göstərdi və 1991-ci ildə də adımızın öz dövlət müstəqilini bərpa edərkən o ad altında yenidən bərpa aldı. Ona görə deyirəm ki, bu, bəli, bu reallıqdır. Reallıq nədir? Yəni, elə bir elan gedib, amma o elanda kiçik bir dəstənin marağını təmin edir. Azərbaycanın dövlət başçısı, Azərbaycan xalqının qarantıdır. Onun dediyi kimi, Dağlı Qarabağ problemi yoxdur. Dağlı Qarabağla bağlı, yəni o problemi həll olunub, artıq Qarabağ var və Qarabağdadır ki, Allaha şükür ki, son dövrdə qısa müddət ərzində nələr görülür, təkcə eşitməmişəm, Şuşa səfərində olanda bunun canlı şahidi olmuşam. Və ona görə də ki, həqiqətən qısa müddət ərzində Qarabağ Azərbaycanın cənnət küçəsinə çevriləcək. Dediniz, yenə də o sözə qayıdıram ki, Qarabağ problemi həll olunub. Bəs Qarabağın dağlı hissəsi hazırda ermənilərin nəzarətindədir, onlar yaşayırlar bu ərazilərdə. O ərazilərdə Azərbaycanın heç bir idarə etmə strukturu yoxdur. Bu məsələlər necə tənzimlənəcək? İnsanların hələ də bu narahatlığı qalır ki, Xankəndi, Xocalı, Ağdərə ermənilərin nəzarətindədir. Onlar bizim vətəndaşlığımızı qəbul etmək istəmirlər.
Bu halda yani problemin həll olunduğunu söylemek tez değil mi sizce? Mənim gelir ki, bu sahədə heç bir iş dayanmıyor. Tarix öz sözünü deyir. Bir, Qarabağ ərazisindəki olan əhali rəngindən, irdindən, cinsindən, milliyyətindən asılı olmayaraq Azərbaycan vətəndaşıdır. Azərbaycan vətəndaşları da təbii ki, hökumət erməni əhalisindən gedir. Azərbaycan qanunlarını gec-tez qəbul edəcəklər. Mən sənə tarixdən misal deyim. 1919-cu ilin iyuluna qədər Qarabağdakı olan ermənilər Cumhuriyyətin hüquqlarını və qanunlarını qəbullənmədilər. Amma elə bir ki, onlar darmadağlarından sonra iyul ayında 20 maddədən ibarət erməni civası müqavilə imzalandı. Müqavilənin birinci bəndi nə idi? Bu ərazidə Cumhuriyyətin qanunlarını bütün əhali qəbul edir, o cümlədən erməni əhali. Bugün də bu proseslər gedir. Heç kim demir ki, proseslər başa çatır. Söhbət nədən gedir? Söhbət ondan gedir ki, artıq Dağlıq Qarabağ Muxtar Vilayəti yoxdur. Dağlıq Qarabağ problemi yoxdur. Amma Azərbaycan torpaqlarıdır. Bir erməni burada yaşamaq istəyirsə, Azərbaycan hökuməti, Azərbaycan dövləti onlar üçün hər cür şərait yaratmalıdır, yaradır. Yox, o burada yaşamaq istəmirsə, o məsələnin də həlli yolları var. Yaşamaq istəmirsə, Azərbaycan qanunlarına tabi olmaq istəmirsə, Laçın koridoru həmişə durur. Və amma Azərbaycan sivil bir dövlət olaraq, demokratik bir dövlət olaraq zorakı yolla yox, elə bir şərait yaratmaq istəyir ki, necə artıq bir neçə dəfə cəhdlər olub. Dönəndə Şuşadan bir əhali gəldi ki, mən Şuşada yaşamaq istəyirəm, bir erməni ailəsi. Ona qədər ermənilər gəlib Azərbaycan əsgərlərə müraciət edirlər ki, biz Azərbaycan qanunlarını yaşamaq istəyirik. Siz əmin olun ki, bu proseslər bir mənalı olaraq Azərbaycanın xeyrinə gedir. Bədxahlarımız, kənarda erməni müdafiə edən lobby, diaspora, o lobbyçilərə hər cür dəstək olan qüvvələrin də sonu gəlib çatır. Nə üçün? Çünki Azərbaycanın işi haqqı işdir. Azərbaycanın başqa torpaqlara nə iddiası var, nə işğalçı mövqeyi var, amma bir tarix var, bir tarix həqiqət var, bir də məsələn hüquqi tərəf var. Hansı tərəfə, hansı müstəqidə məsələ yanaşırsan, onda Azərbaycanın haqqı ortalığa çıxır. Və bu mənada da bugün heç kim o fikirdə deyil ki, Qarabağda hər şey həll olub. Qarabağda hər şey həll olunma istiqamətində gedir. Laçın koridorundan bağlı da bugünkü müəyyən narazılarımız var. Amma onun da sonu gəlib çatacaq. Nə üçün? Laçın tarixi Azərbaycan torpağıdır. Və əgər Laçında 5 kilometr kənarda ermənilər, ermənilərin gedib gəlmək üçün yol salınacaqsa, bəs onda sual olunur. Bəs Zəngəzur koridoru olmadan sizcə Laçından 5 kilometr kənarda koridor verilə bilərmi? Mümkün deyil o. Özünüzdən üzr istəyirəm, belə başa düşürəm ki, Zəngəzur dəhlizi açılmasa Laçın koridoru ermənilərin üzünə qapadılacaq sizin məntiqinizdən. Laçın koridoru necə? Laçın şəhərindən yox. Axı, bəyanatda imzalanıb ki, 5 il ərzində Laçın şəhərindən kənarda 5 kilometr kənarda koridor verilməlidir. Verilməlidir. Yaxşı, Zəngəzur koridoru açılmasa, o Laçın koridoru necə açıla bilər? Sizin cəhv fikirləşirsiniz. Hökum verən Azərbaycan tərəfi, qalib Azərbaycan tərəfi, danışıq təslim olan erməni tərəfi. Erməni tərəfin diktəsində heç də olamaz. Necə ki, bugün sənəd məsələlərinə bağlı məsələlər həll olanda, xəritələr ortalığa qoyulanda, xoşbaxtdan hər şey Azərbaycanın xeyrinədir. Siz gördünüz, Qafan görüş yolu 18-21 kilometr Azərbaycan torpağından keçirdi. Gördünüz, məsələ çətinləşəndə Azərbaycan tərəfi əlini çıxdı. Olmaz, olmadı. Çünki diktə edilən Azərbaycan tərəfdir. Bunu görməmək mümkündür. Amma bir daha deyirəm ki, heç bir müharibənin dağıntıları, müharibənin insan etkisi, yaralı etkisi 1 ilə 3 ilə sağalmır. Problemlər həmişə olur. Amma xoşbəxtlikdən bir odur ki, 44 günün müharibə ilə biz öz haqq işimizdə qalib gəldik. Birinci Qarabağ müharibəsində nələri itirmişdirsə, ikinci Qarabağ müharibəsində onları tam mənada bərpa edə bilmişdir. Anamın bildiyimiz kimi bu günlərdə sülh məramlarının komandanı Üstəm Muradov geri çağırıldı və onu aslanan son məlumata görə Aleksey Avdeyev adlı bir şəxs əvəz etdi. Sizcə dəyişən nəsə olacaqmı sülh məramlarının fəaliyyətində? Çünki indiyənə kimi gördüyümüz odur ki, sülh məramlar 10 noyabr bəyanatından bu yana
olduğu ərazidə ancaq erməniləri müdafiə etməklə, onların himayədarı olmaqla məşğuldur. Sizin düşüncələriniz nədən ibarətdir? Fərq olacaqmı bu komandanların dəyişməsində? Əslində, bir sülhməramlı qüvvət rəhbərinin başqasına əvəz olunması nə Rusiya dövlətinin siyasətini, nə Azərbaycanın bu sülhməramlı münasibətini, nə də ermənilər ona münasibətini dəyişə bilməz. Müəyyən fərqlər ola bilər, çünki şəxslər ayrıdır. Amma ümumilə götürəndə Azərbaycanın siyasəti məlumdur. Sülhməramlı qüvvələr burada müvəqqətidir. Azərbaycan ilə Ermənistan arasında, bir daha deyirəm, Azərbaycan ilə Ermənistan arasında uzun müddət ermənilərin dünyanı inandırmaq istədiyi nə idi? Bu məsələnin Ermənistana dəxli yoxdur. Məsələ Dağlıq Qarabağ, bayaq dediyim kimi, Dağlıq Qarabağ, Arsaq Respublikası ilə Gəlbəcan Respublikası arasındadır. Siz gördünüz, bu mif dağıldı. Bugün sülhməramlı kimlə kimin arasındadır? Yəni, erməni tərəfini Azərbaycan tərəfi arasında. Ancaq idarə edənin bir şəxsi, birincisi dəyişilib, ancaq müqavilə durur, münasibətlər durur. Təbii ki, yəni bütün bu sülhməramların bütün arzu istəyirləri, həyata keçirdikləri bizim tam ürəyimizdən olamaz, biz açıq etiraf edirik. Azərbaycan torpağıdır, Azərbaycan torpağında sülhməramlı qüvvə hansı formada olursa olsun, onlar Azərbaycanlı deyil. Narazı olan məqamlarınız da olmalıdır. Narazı olmasa onda az qala deyirlər ki, bunlar Azərbaycanlılardır. Onlar Azərbaycan deyil. Rusdur, sülhməramlı qüvvədir. Amma o da yoluna qoyulacaq. Nə üçün? Çünki torpaq tarixi Azərbaycan torpağıdır. Azərbaycan torpağını azad edib. Həm də Laçın azad olunan torpağıdır. Sülhməramlılar da əsasən o istiqamətdədir. Və gələcəkdə də elə prezidentin köməkçisi Hikmət Hacıv də çıxışında dedi ki, bu istiqamətdə də danışıqlar gedir. Azərbaycanın dövlət başçısı özü də rəsmən elan elədi ki, bu ərazidə hansı proseslər gedirsə, o proseslərin heç biri bizim gözümüzdən yayılmır. Anamın, bu günlərdə bu sülhməramlılarla bağlı, daha doğrusu onların mandatı məsələsi müzakirə olunur. Fərqli rəylər, fikirlər səslənir. Onların mandatının təsdiqlənməsi bizim üçün nə kimi əhəmiyyət olacaq? Əslində, noyabrın 9-u və ya onu belə deyə də, sülhməramlı qüvvələr bura nə üçün gəldi məlumdur. Bugün Azərbaycanlı əhali arasında rəy sorusu aparsa, inanmıram ki, rəy sorusuna görə kimsə desin ki, ordu burada qalsın. Amma zamanın da bir tələbi olur, zamanın da bir hökmü olur. Həmin dövr üçün buna ehtiyac var idi. Amma bir daha deyirəm ki, bir daha, yəni dövlətin də mövqeyi bundan ibarətdir ki, bu sülhməramlı qüvvə Azərbaycanın ərazisindədir. Azərbaycanın ərazisində Azərbaycanlı əhali ilə yanaşır, qeyri-Azərbaycanlı, amma Azərbaycan vətəndaşı da yaşayır. Bu insanlar əgər Azərbaycan qanunlarını qəbulləməsə, yəqin ki, gələcəkdə bu istiqamətdə başqa işlər də, başqa addımlar da atıla bilər. Da ki, bugün ən əsas məsələlərdən biri nədən ibarətdir? Ermənistanla Azərbaycan arasında sülh müqaviləsi nə vaxt bağlana bilər? Hansı şərtlərlə bağlana bilər? Və bu nədən ibarətdir? Azərbaycan tərəfi də bu istiqamətdə iş görür, erməni tərəfi də bu istiqamətdə iş görür, Rusiya tərəfi də bu iki dövlət arasındakı münasibətləri belə deyək ki, yəni ümumi məclis salmaq iş görür. Həm də burada Türkiyə Cumhuriyyəti faktoru var. Biz bu faktordan heç vaxt imtina edənməliyik. Siz bilirsiniz, dünyada dövlətin dövlətə heç bir zaman məhəbbəti olmur. Dövlətin dövlətə marağı olur. Bəlkə də dünya tarixində birinci hadisədir ki, Azərbaycan Respublikası ilə Türkiyə Cumhuriyyəti arasındakı olan münasibətlər o qədər yüksək zirvədədir ki, artıq burada maraq yox, artıq burada qardaşlı münasibəti var, dostlu münasibəti var. Bir millət, iki dövlət münasibəti var və bu mənada da Türkiyə Cumhuriyyəti faktoru 2020-ci ilin sentyabrından sonra Cənubi Qafqaz üçün əsas hadisədir. Və əgər hətta bugün
Rusya Federasiyası Türkiye Cumhuriyeti'ne deyəndə ki, Ermənistanla münasibətləri sağlamlaşdır, münasibətlər yaransın. Təbii ki, bu o demək deyil ki, yəni hardasa yəni Türkiyə Cumhuriyyəti də o zamanki olan şərtləri əsas götürməyəcək. Türkiyə o zaman Türkiyə Ermənistanla münasibətləri diplomatik münasibət yaratmaq üçün şərtlər nədən ibarət idi? 15-ci ilin yalancı qondarma soyqırımda imtina olunsun, amma ondan qabaqsa Azərbaycan ərazisi işğaldan azad olunsun. Və təbii ki, bu günlərdə də əgər iki dövlət Azərbaycan və Ermənistan arasında sülh danışıqları gedirsə, sülh müqaviləsi bağlanacaqsa, bir tərəfdən Rus amili varsa, amma Türkiyə Cumhuriyyəti faktorunu heç vaxt biz nəzərdən qaçırmamalı. Azərbaycanın Türkiyə Cumhuriyyəti kimi strateji müttəfiqi var, dostu var, qardaşı var və Azərbaycan harda varsa, Türkiyə Cumhuriyyəti oradadır. Və artıq bu məsələlər fonunda yanaşmaq lazımdır. Əgər hətta Rusiyanın xarici işlər naziri Ermənistanın müttəfiq Azərbaycanı qonşu kimi qəbul edirsə, təqdim edirsə, bəli, Azərbaycanın da strateji müttəfiqi var, o Türkiyə Cumhuriyyətidir. Anan müəllim, başqa bir məsələyə diqqət etmək istərdim. Açığı, mən sizin Yaşat Fondunun üzvü olduğunuzu bilmirdim, indi sizdən eşitdim. Bilirsiniz ki, bu günlərdə qazilərin, şəhid ailələrinin problemlərinə cəmiyyətdə həssas yanaşılır. Əgər diqqət edirsinizsə, sosial şəbəkədə kifayət qədər qazi sosial problemlərindən giləylidir, şikayətçidir. Ümumiyyətlə, qaziləri də çox ağır vəziyyətdə olmağına baxmayaraq, onların müalicəsinə yaşadıqları yerlərdə diqqət edilənin olmamasıyla narazılıq edirlər ki, heç kim bizim qayrımıza qalmır, qapımızı açmır. Bu cür insanlara Yaşat Fondu öz dəstəyini istənilən səviyyədə icra edirmi? Çünki bu görüntülər onu deməyə əsas vermir. Gəlin burada bu məsələ çox həssas və ədalətlə yanaşaq. Yaşat Fondu 2020-ci ilin dekabrın 8-də yaranıb dövlət başçısının sərəncamı ilə və onun himayəsi ilə şurası. İndiyə qədər 55 min insan Yaşat Fonduna müraciət edib. Yaşat Fondunun bütün rayonlarda yəni asan xidmət xəttlərinin nümayəndəliyi var. Mən bütün yayı canım bölgəsində bu rayonlarda olmuşam. Heç kim demir ki, narazı yoxdur. Bəs ona mən sual edirəm, bu razı insanlarda nə yazılmış? İanələr hesabına formalaşan fond təkcə Türkiyəyə, İsrailə göndərmiş olduğu insanlar, sağılıb gələnlər və buradakı olan vəziyyət. Buradakı mənzərəni bir daha izah edin. Himayəçilik Şurasının ilk icrasında qəbul olunan qərar. Səhhəti ilə bağlı. İnsan müraciət eləyəndə, təbii ki, müharibədə insan səhhəti sığınacaq. 30 min civarında pul verilir, Azərbaycan manatı verilir. Amma elə əməliyyatlar var, o 100 min euro nəzərdə durur. Ondan imtina olunmuyor, verilir. İkincisi, ev vermək yox, çoxları burada dəhşi salır. Evin təmiri ilə bağlı, çünki ev artıq o İctimai qurumunu vermir. Bu bizimki iyanə hesabına formalaşan təşkilatdır. O artıq Azərbaycanın ayrı-ayrı nazirlikləri var. Dövlət başçısının sərəncam olan şeylərdir. Amma evin təmiri 15 min manat həcmində təmir üçün pul verilir. İki. Üçüncüsü, əgər o şəhid ailəsinin, qazi ailəsinin kredit borcu varsa 5 min manat həcmində belə kredit verilir. Dördüncüsü, əgər övladı tələbədirsə, oxuyursa, onu ödənişini keçirmək lazımsa başqa ölkə, 5 min manat həcmindən də onu ödəyir. Və bu dörd şərt hamı tərəfindən qəbul olur. Amma maraqlı nə ortaya çıxdı? Kimsə cəbhədədir, Kəlbəcərdədir, Laçındadır, Qubadlıdadır, qış günüdür, böyrəklərlə bağlı problem yaranır. Ona güllə dəymir, yarası yoxdur. Ancaq bunun xəstəliyi var. Biz onu da daxillədik. Bir daha deyirəm ki, Yaşat Fondunun qısa müddət ərzində elədiklərin də biz xronologiyasına fikir versək, çox yoxlular olur. Ən axırıncısı biz nə olur? Azərbaycanın ayrı-ayrı bölgələrində şəhid ailələrinin övladlarına bağlı
düşərgələr təşkil etmişdik. Qubada da vardı, Qusarda da vardı, Lənkəranda da vardı. Sonuncu belə bağlanışı Lənkəranda oldu. Yəni şəhid ailələrinə qayğı var. Amma nəyə güc dövlətin yox, bu təşkilatın nəyə güc çatır edir? Amma bir onu da heç kim inkar eləməz ki, hər şey yerindədir. Nə mümkünsə olunur, olunmaqdadır. Bundan sonra da olacaq. Amma narazılıqlar da varsa, bu narazılıqlar da aradan qaldırılır. Məsələ, maraqlı bir fakt deyil. Biri, bir əskərimiz. Müharibədə yanında qəlpə düşüb, bədəninə heç olmasa dili tutulub. Bir sənədi də yoxdur. Heç bir sənədi yoxdur. Heç bir, sadəcə olaraq dünənə qədər danışırdı, bugün danışdı. Yaşat fonuna müraciət edir. Biz bütün yollardan istifadə edirik, axı sənəd olanda sənədə əsasən sənəd yoxdur. Ancaq biz fikirləşir, bu insan da sağlamlığını müharibədə itirir. Özünə malı yoxdur. Yaşat hətta hansı ayrı-ayrı təşkilatdan müraciət elədik, onun bağlı biz işlər gördük. Yəni bir daha deyirəm ki, siz səbirlin ki, 11 Himayəçilik Şurasının 11 üzvü həm Azərbaycandan kənarda var, Azərbaycandan var. Hər bir övladə, hər bir əsgər öz övladə kimi baxır. Və eyni zamanda bu fondun uğru nədən ibarətdir? Yaşat fondunun üzvləri şəhid ailəli və qazi ailələrin övladlarıdır. Da onlar əgər belə deyək ki, şəhid ailələrinə, yəni qazi ailələrinə hamıdan yaxşı münasibət bəsləyir. Amma bir daha təkrar edirəm, iş varsa o işdən bağlı razı olanlar olduğu kimi narazı olanlar da var. Elə bizim də məqsədimizdən ibarətdir ki, o narazı olan adamları dinləyək, dinləyirik və onları da razı salaq. Anam, mən qazilərin yayınladığı görüntülərdən bəzilərində bu cür sözləri eşidirəm ki, yaşat fondunda qazilərə fərq qoyulur. Kimin tanışı var, dostu var, onun vasitəsilə, fond vasitəsilə tutaq ki, müalicə alır, problemini həll edir. Bu fikirlərlə bağlı düşüncələriniz ibarətdir. Hər bir qazinin fikrinə hörmətlə yanaşıram. Məncə, sizə də tövsiyəm nədir? Yaşat fondu qur. Açın, baxın. Yardım edənlər, diyanə verənlər, yardım olunanlar, hətta yardım edən istəyirsə, ya onun pulu hara gedib, ora qədərdir. Orada bir də bütün Azərbaycan əl içi boydadır. Nə dost, nə tanış, nə qardaş. Kim müraciət edirsə, onun müraciətinə günün 24 saat ərzində reaksiya verilir. Onda o hardan bilir ki, o qazi kimisə adam oldu. Bir daha deyirəm mən. Və həm də bizim bu söhbətimiz səmimi bir söhbətdir ki, bu yalnız kiminsə beynini məhsul ola bilər, amma reallıq deyil. Nə üçün reallıq deyil? Şəhid ailələrinə, qazı ailələri, narazıları siz dediniz və razıların sayı bilirsiniz mi nə qədərdir? Sayı salı yoxdur. Heç ağlına da gəlmir ki, evinə gəlib komissiya deyir ki, 15 min, mən bunu canlı şahid edəmir, deyir, mən de 5 min istəyirdim. Dilə gör, hesabladı ki, 15 mindir. Soyuducu istəməmişdir, soyuducu bir. Tosturan istəməmişdir, istəyirdi. Kredit, yox, mən utanırdım, gizlədirdim, yox, bir. Bütün bunlar, yenə deyirəm ki, xalqın böyülünə bax ki, müharibə bitib, amma hamı şərəflə, rızalıcının kənarda alıcının o iyanəni verir, o iyanəni verir, o iyanə də onların haqqıdır, qələbəni onlar qazanırlar. Amma bir daha deyirəm ki, bütün müharibələrin tarixində belə bir şey var. Heç vaxt ola bilməz ki, müharibədən sonra hamı razı qalsın. O mümkün olan şeydir. Amma bəlkə də 2-ci dünya müharibəsi məni nəzərdə duran bir tarixçi olaraq insanlar 100 illərlə bu yox, 10, 20, 30 il, 40 il nəyəsə mühtac qaldı. Amma qısa müddət ərzində Azərbaycan dövləti həm yaşat fondu xəttilə, həm də qeyri yaşat fondu xəttilə, tutaq belə deyək ki, kimlərəsə şəhid, belə qaçqın ailələrinə evlər verilməlidir, bu evlərin hamısı şəhid ailələrinə verir. Jurnalistlərə ev verilməlidir, hamısı bunlar şəhid ailələrinə verir. Bunları görmək lazım deyil. Bunlar biz onları görürük, anam mənim, üzr istəyirəm. Bizim işimiz narazıqları istimaliləşdirməkdir. Bizim işimiz prezidentin dediyi kimi onu istimaliləşdirməkdir ki, bir istimai dəstək alsınlar bu insanlar. Tamam, elə olur. Harada bir reaksiya, harada bir məlumat varsa, əmin olun, ona reaksiya var. Ona özə reaksiya təkcə günün gün orta çayı yox, gecə də olsa ona reaksiya var. Şəxsən, mən hər halda bu siyahını burada çıxardım ki, mən bu gündə tutaq ki, bura gələndə, bəli, Eyvaz Hüseynzadə adlı qazilə danışmışam. Bəli, bu üç dəfə burada əməliyyat olunub.
belə həkimlər belə qərara gəldilər ki, onun müalicəsi Türkiyədir. Türkiyə ilə danışıldı, göndərilib sənədlər. İndi təqribən bu həftə ərzində 7 bizim qazimiz müalicəsinə gedəcək. Hər gün var. Amma kimsə desə ki, bir həftə mənki gecikir, onu qəbul edir. Hamı eyni vaxt ola bilməz. Bir evizə qona gəlir. Da ki, indi 4 qona gələndə siz itirirsiniz. Bir də məlum olur ki, heç filan şey qoyulmur. Axı bu da müharibədən sonra kimin ağla bilərdi ki, bu qədər şəhid ailələri, bu qədər qazilərimiz olacaq, yaralı insanlarımız olacaq, onları bir var imtina olsun, bir də var müəyyən gecikmələr var. Müəyyən, yəni bunu qəbulləmək lazımdır. Burada heç kim əlini qaldırıb deyəməz ki, heç bir narazı yoxdur. Onda deyirlər ki, onda şübhə olacaq. Şübhə olmamaq üçün deyirəm ki, var və biz də əlimizdən gələn eləyirik ki, və bütün rayonlardakı olan yəni asan xidmət işçiləri bu dəqiqə dövlət başlığının dediyi kimi qələbə qazanan əskər tam sağalmalıdır və o qələbənin bəhrəsini görməlidir. Bu istiqamətdə işləyir. Çox sağ olun, mənim təşəkkür edirəm. Siz də sağ olun.